Salam olsun. Bütün müraciət eləyirəm mən prezidentimizə, Mehriban xanımımıza, sonra bütün xalqımıza. Allahın salamıdır. Mən öz müraciətimi Mehriban xanıma, vitse-prezident Mehriban xanıma, prezidentimiz cənab İlham Əliyev cənabına müraciət eləmişəm 4-5 dəfə TikTokda, sonra YouTube'da. Bilirəm, sizin vaxtınız yoxdur, baxmırsınız TikToka, bəlkə də baxırsınız, ya işiniz çox olub, sizə Allah can sağlığı versin. Mən nə demək istəyirəm? Mən qalmışam belə, bilmirəm mən neyniyim. 63-dən atamdan anama keçib, anamdan da mənə baxarsınız, xahiş eləyirəm. Görər.